Değerli tamaşaçılar, maşının faraları, biraz ləkələri, istəyirəm onu, sənətkarı çağıram, gəlsin onu, təmizləsin. Rasim, ay Rasim. Gəl. Rasim bizim qonşudur, fara üzrə mütəxəssisdir Rasim. Oyunumdan qalmış. Faraları anasıdır da bu, bu kişi. Kapota aç. Kapota açmalıyıq. Hə, kapota aç. Rasim. Kapota. Faranı sürtəcəyim indi. Gəl açalım. Rasim, nə deyirsən far haqqında? Yaxşı olurdu, faralar elədir ki, geri təmizliyə baxarsan da. Bu da Zaur mənim qonşumdur. Güclü operatordur, qəşək toylara zıra gedir. Original operatordur. Bütün Bakı tanıyır onu, Höfsan tanıyır. Hər yan tanıyır, rayonlar tanıyır. Kərbəzəli balasıdır, yaxşıdır. Həm də qonşumdur. Kapıdı qalxız görür. Kapıdı qalxız. O niyə suya baxdırsan Rasim? Özüm suda qalsın ki, yaxşı olsun. Aha, bəyə. Kömək elə. Aha, bura bax. Sağ ol. Hə. Aha, birinci hansı şükürxanla eləyirsən onu? 500, demirəm. Gizli, yox, gizli qalsın, gizli qalsın. Hə, gizli qalsın, bəli. Hə, ona görə ki, yerindən baxan görəcək iş yoxdur Azərbaycanda. Başlayacaq almağa, özü də bilmir, yalandan başlayacaq, cəmatın gedəcək. Cəmatın maşını xarab edəcək. Xarab edəcək, bəli. Ona görə ki, maşın bazarda elələr çoxdur. Aha. Yerindən duran hamısı deyir ki, ustayam. Daha demirlər ki, bu elə bir işdir ki, gərək başına açıqca görəcək, gəlib adamın qapısında söyərlər. Gərək təmiz iş görəcək ki, cəmatın da xoşu gəlsənə. Bazara qalsa, neçə ildir bazar deyəm, gördüm. Farası belə sarı olanlara nə demək istəyirsən? Sarı olmaq demək istəyirəm ki, əlaqə saxlasınlar səndən. Əlaqə saxlasınlar, Zahur bəylə saxlayır. Mənim nömrəmi vermirəm doğrudan da. Zahur bəylə saxlasınlar, problem yoxdur. Mənə nömrə özü verər, mən əlaqə saxlayaram sizinlə. Görsən, bana nə qədər çik çıxır, da görsən. Ha, görsən. Bunlar hamısı bu çiftdir, sarı belə gəlir, ha, bax, bunlar çiftlərdir, Aysa. Özə bu laqla eləyəcək, laqla da gedir, 1.5 il gedir, özə qiymət də 30 manatdır. 30 manatdır qiymət laqla, ancaq parla eləyəndə parla, 50 manatadır parla, par 3 il gedir, ancaq laq 1 il gedir. Görsən, nə qədər, baba, görsən, param da var mənim övdə, par da var, parı toqa qoysan, dərmanı var. Dərman 30 manatadır. Acizə bir dənə dərman 30 manatadır. Aparatın içində qoysan, parını eləyirsən. Hə. Sən darıxma, gələ, sənin paran yaxşı olacaq, darıxma. Sən bu işin mütəxəssisən də. Bu. Bəhşiz onda sən. Bu, bəli. Ulan, bizim qonşu, Rasim həm də bizim mənimlə qonşudur Hövsanda. Sağ olsun. Mənə deyib ki, Zahir, sənin faralarını pay eləyəcəm. Kullanmayacağım sənə, çünki qonşuyuq. Bəli. Blokun obisində Rasim var, bu obisində mən olunam. Rasim burada incə sənət işləri görür. Al hazırda. Hörmətli dostlar, izləyicilərimiz. Belə fara, sarı çox görürəm, mən şəhərdə. Sarı bilsən nədən belə gəlir? Tam sürür, sarı sürür. Niyə elə sürürlər? Zavur, bilirsən, pullarına qıymırlar da. Qıymırlar, nə qarşısına? Işıq da vermir axşam düşəndə. Yaxşı şofirlərdir, qazandıqlarını öv aparmaq üçün qıymırlar. Başa düşün, bu saat 30 manatı deyirsə 30 manat, hələ bilirlər ki, çox bahadır. Da demirlər ki, çörəyə izad, produkt, hər şey qalxır. Bizim də çörək pulumuz lazımdır, biz də çörək pul qazanmalıyıq. Ona görə ki, biz həm də saralmağı bilsən nəyə görə saralıq, günün altında saxlayırlar. Kölgə yerdə saxlamırlar. Onu gərək maşını kölgə yerdə saxlayarsa, günün altında saxlanır, saralacaq. Əla, deməli, iki dənə şükürka ilə sürtülür. İki dənə şükürka. İki cürə, markalarını demirik, siz saxlayırıq. Ona görə ki, ustanın sizini vermək olmaz. Bəli. Yəni ki, bax, belə bozarız birinci. Birinci belə bozarız. Sonra isə davam görəcəksiniz necə olur. Basım, çoxdan məşğul olursan bu işlə? Çoxdan. Hər dəqiqə gedmirəm də bazara da, yorduram ona görə gündür, istidir. Basım Hövsanda sizin qulluğunuza hazırdır. Havayı yox adaya, əziz dostlar. Qonşudur, qonşuya görə havayı. Bilirsən, sən məsələn bilən, pullu adamlar var ha. Hə. 30 manat desə ağlayırlar, pulum yoxdur. Ancaq kafeyə, restorana verirlər. Para lazımdır, verirlər. Bax, ağsaqqal
istəyir ki, o da farasını təmizləsin. Amma sizin farası yaxşıdır, ha? Sarıdır. Yo, limon soda söhbət deyil. Burada limon faranın məsələn pox edir, qoyur. Başa düşür, reklamda mən də görürəm. TikTok-a baxıram, mənim də TikTok-um var. Onun sərəfkarıyam mən. Neçə idi maşın bağlandı işlə. Bir övrə dincəlib, bu qonşu edirəm buna. Bunu dərmandı qatıram, şpukat edirəm, lakımı vururam, bir il gedir. Parla 3 il gedir. Par 50 manatdır, lak 30 manat. Şpukalıyırsan, sonra... Bəli, bəli, şpukalıyıram, vururam, lakı vururam, bir il gedir. Günün altında saxlamırsan, sərin yerdə saxlayırsan ki, qoruyursan para olur. Asakalın da paralar olmalıdır. Baxdım, mən uzaqdan baxdım, gələdə baxdım. Ha, sağlıdır. Yəni, Ham, sanki ahbaqlı Zavaskoy oldu. Sənə danışırsan. Zavaskoy oldu, dedim, balamı canlandır. Tükürüm o pula ki, balamı canlandır. Alın içmə, alın içmə. Yo, inanmırlar da ona görə. Bəli, bəli. Sən bax, gör. Pastaya yolu axtırıram. Nəticəyə bax. Sıfır-sıfırıram, şey yox. Nəticəyə baxsınırsan. Bəli, quruluyuram, qəşən lakı vururam, bir il gedir. Ancaq parım da var, dərman var, 30 manatadır. Parı qoyuram, aparatın üçün qızı, parla da vururam, o 3 il gedir. Hörmətli dostlar, Rasim iş görə görə bir dənə klient tutub. Yox, yox, bu ondan yaxşı, sənə danışa. O yalandan lağon deyilə var, maşalqan qoyla yanında elə, bu maşalqan. Sənə neçirdim, bu başqa şey. Nə danışırdı? Hamısını görə-görə gəldim. Bir şey gecədim, bax, buna görə getmədim. Bir qalq ilə işim var deyir. İndi sən əsas kılacaq yerim hərədir? Mənim deyir, birinci, altıncı blokda olan birinci mərtəbdə. Bu yanda birinci mərtəbə, altıncı bu, Mehriban xan verib övür mənə. Burada olur. Hadi sizə gəldim, rahat edə bilərsən. Nasıl görürsən, klient belə gəlir, görürsən. Bəli. Səni anında. Anında klient gəldi, səni gördüm, baxdı işinə, bəyəndi. Klientdən çox görmüşəm. Hə, taksavatlıq edir də, arasın, adamın dinamatı olmaz. Mən bayaq məsələn, nədir, taksi şofirlərdir, işləyir, 30 manata cıra-cıra pul qazanırlar, qıymırlar ki, faraları təmizləsinə. Hə, hörmətli dostlar, görürsünüz. Fara belə bozardı, Rasim də dayanmadan işləyir. Çoxu da prioradır bu şeylər. Prioradır deyirəm, bir pir üstadır. Ha? Bu bəli, farası sarı olanı, bəlsəyinə gördüyü yolda. Hədə pulları var, prosesi elətdirmək istəmirlər. Deyir, para evədiyimi, apabı özdə çörək pul alaraq. Görürlər ki, para da vacib lazım, gecə yol çıxanda. Gecə yol çıxanda yolu görmüşsə. Bəli, bəli. Ha, görürsən, sən də bir damca açaralıq, üstünə düşünə təmizli iş görürsən ki, mənim qayı söz deməsin, işıq məsələn yaxşı olsun, ha. Hadisi olmasın, bax ona görə. Sən baxırsan, ancaq elə adamlar var, pulu var, baxmır, verməyə, pul vermək istəmirlər. İstəmirlər pul vermək. Hər adam da maşına baxmır, İrasın. Yolu baxmır, yolu. Maşın, bilirsən nələrdir, arvad kimi şeydir. Arvad aldı, maşın da aldı, hələ bir ikinci arvaddır maşın. Maşın ikinci arvaddır. Yaxşı baxmalısın. Bəli, bəli. Baxmayanda da adam yarı yolda qoyur. Yox, yox, əlbəttə. Niyə təmizlətirirsən bunu? Ha. İstəsən təmizləməsən də, düzdür? Bəli. Nəsələ, deyirsən ki, təmizliyi lazımdır. Motorxanam necədir? Xoşun gəlir motorxanadan. Nədən? Motorxananın təmizliyi nətərdir? Qaşıq, göstər, deyə motor var. Birinci evə görürüm ki, belə motorlar təmizdir, halavdır. Halavdır. Sağ ol, sağ ol. Maşına baxandır. Zavur Bey maşına baxandır. Həm də Azərbaycanda bir nömrəli operatördür. Qəşək toylar çəkir, reklamlar eləyir ki, o toylarda hər şey rayonlara gedir. Bakıda toylarda olur, Köksanda çox olur, Bakının hər yerlərində olur toylarda. Allah qoysa mən də nəvəmi kəsdirəcəm, Məhrəmdən sonra videonu Zavur çəkəcək. İnşallah, inşallah. Allah qoysa. Yusuf da gəlir. Gəlsin bir xeyir dua versin Yusuf. Ha? Gəlsin bir xeyir dua versin Yusuf. Versin də. Gəl Yusuf, gəl xeyir dua ver.
Yorulmayasınız, xeyir olsun. Sağ ol. Qasım, Allah canını sağ eləsin. Sənətkar belədir da. Sənətkar oldum belə. Gördün mü? İndi incək bir dənə iş tutmuşdu az qala, qaçdı. Əki o taksi şofidir, pulu yoxdur da ona. Var ya, pulu sistemi də verməyə. Təşləmək sonra. İyi sürərəm elə, heç edəmək. Əski ver mənə bir dənə. Əski. Yaxşı, yaxşı, bir dəyə, bir dəyə, bir dəyə, bir dəyə. Əski ver. Üstümün rəsimini tut belə, saxla belə. Tamam. Hə, Yusif, belə işlər. Təmiz əskidir, yalnız atıyor, ceyran dərsində, halavdır. Bak, bizdə də bak, belə ceyran əskiləri alırız, pulu ilə alırız, bak, halavdır. Zahura ki, bilin ki, ceyran əskisi yaxşı əskidir, su götürür, naxadı götürür. Təmiz əski olsun, yağlı olmasın, mazutlu olmasın, pəncərə əskilə təzə əski olsa yaxşı olar. Bunu zahur bir ilə paraşütla yürür, əskin təmiz yürür. Aha, belə yaxşı-yaxşı silirik, hə? Bunu yaxşı qurulayırıq, təmiz. Bu olur dumanlı. Dumanlı olur bu. Bozarıdır. Hədə bozarıdır dumanlı, hə. Aha. Ümumət babası, faralar belə bozardı. İndi... Lakı vermələ. Bir dənə bunu çəkin, baxsınlar. Əlisif, lakı gətir oradan, içərdən. Harada? Bülü, bülü, qapını aç. Yəni, şəkilini də çəkin bunu, bir dəyə. Buyur, rəsim əllim. Hüseyin. Hacan. Bu vaxt keçəyəm sən, bu düzün demə bir dənə. Lakı vurdu. Lakı vurdu. Lakı vurandan sonra maşını mokaya vermirsən, bir saat, iki saat mokaya vermirsən. Sonra, ancaq sabah versən yaxşıdır. Məsələn, lak vurulanda sırası mokaya vermir. Ona görə ki, həm də maşının yanında lakı vurdu, 3-4 günə sonra, naporda yanında bacar moykaya deyim ki, naporu laka vurmasın. Naporla laka vuranda laklar çatlayır, çatdağı çatdağ olur. Tutsun yaxından naporsuz, belə yürsün. Aydın. Hə, Allah xeyir etsin. Hə, yol görməkdə dostlar, bax bu hələ gözləyir, gözləmədədir. Bu isə artıq hazırdır.